Qurban bayramı ilə əlaqədar bir qrup gənc xeyriyyə məqsədli az təminatlı ailələrə qurban payları paylayıb. Sosial şəbəkələrdə yayılan bu görüntülərdə görünür ki, insanlar öz paylarına düşən qurban ətini götürüb getməyib. Əksinə, bir neçə payla ərazidən kənarlaşıblar. Yayılan görüntülərə bir çox vətəndaş həqiqətən ehtiyacı olan vətəndaşların haqqına girmiş olduqları şərhini yazıb. Həmin görüntüləri təqdim edirik.